Salam əziz və hörmətli izləyicilər. Gördüyünüz 3 baş mal, boğaz mal satılır. Üçü də yerin üstündədir. Gördüyünüz bu birinci qarına boğazdır. Hal-hazırda 15 günə doğacaq. Qiyməti 2100 manata deyilir. Real alıcı olsa aşağı yeri var. Gördüyünüz bu ikinci isə üçüncü qarına ay yarımı qalıb doğmağına. Yəni o da boğazdır, yerin üstündədir. Keçən qarın 15 litr süd verib. Qiyməti 2400 manata deyilir. Real alıcı olsa qiymətlər razılaşmaq olar. Yəni aşağı yerdə var. Buyurun, baxın dəyərli izləyicilər. Hal-hazırda 3 baş maldır. Biri ala qaradır gördüyün kimi. Biri birinci qarına boğazdır. Digəri isə üçüncü də var burada. Bu gördüyünüz üçüncü isə hal-hazırda üçüncü qarına ay yarım qalıb onun doğmağına. O da boğazdır bu gördüyünüz mal. Keçən qarın 10 litr süd verib. Qiyməti 2000 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşmaq olar. Tək-tək də satılır. Kom da satılır. Qiymətdə deyilən qiymətlərdən təbii ki aşağı yerlər də var. Kim istəsə əlaqə saxlaya bilər. Hər kəsdən xahiş edirəm real alıcılar əlaqə saxlasın. Və hər kəsdən xahişim odur. Videolara axıra qədər baxın. Like verin, bəyən.